Ukraynaya tədarük edilən HX-2 zərbə dronlarının Almaniyada istehsal olunduğu bildirilir. Bu barədə Almaniyanın müdafiə texnologiyaları şirkəti Helsing məlumat yayıb. Bildirilir ki, şirkət Kiyev üçün 6000 HX-2 pilotsuz uçuş aparatı istehsal edir və bu məqsədlə Cənubi Almaniyada yerləşən istehsal müəssisəsindən istifadə olunur. Qeyd edək ki, şirkətin əvvəlki sifariş üzrə hazırladığı 4000 HF-1 zərbə dronunun isə Ukrayna sənayesi ilə əməkdaşlıq çərçivəsində tədarük edildiyi açıqlanıb. Bu çərçivədə söhbət yalnız yeni sursatın hazırlanmasından deyil, həm də müharibənin xarakterini dəyişən texnoloji istehsal modelindən gedir. Çünki müasir döyüşlərdə pilotsuz sistemlər kəşfiyyat imkanları ilə yanaşı dəqiq zərbə qabiliyyəti ilə də ön plana çıxır. Məhz bu səbəbdən HX-2 dronlarının istehsalı Ukraynanın müdafiə imkanlarının gücləndirilməsi baxımından strateji əhəmiyyət daşıyır. Lakin bu texnologiyanın yaradılması qədər onun qorunması və təhlükəsiz istehsalı da xüsusi diqqət tələb edir. Yeni nəsil dronlar çox mürəkkəbdir. Onların əsas üstünlüyü yalnız fiziki imkanlarla məhdudlaşmır. Bu sistemlərin proqram təminatı, süni intellekt elementləri və məlumat emalı qabiliyyəti onların döyüş effektivliyini müəyyən edən əsas amillərdəndir. Buna görə də belə layihələrdə istehsal prosesi ilə yanaşı texnoloji təhlükəsizlik də prioritet istiqamət hesab olunur. Məhz texnoloji üstünlüyün qorunması məqsədi ilə Helsing şirkətinin Ukrayna üçün istehsal etdiyi dronların hazırlandığı müəssisənin yeri gizli saxlanılır. New York Times-ın məlumatına görə zavod Cənubi Almaniyada şəhərətrafı sənaye zonasında yerləşir və burada ciddi təhlükəsizlik rejimi tətbiq olunur. Müəssisənin ərazisində şirkətin adı göstərilmir. Əməkdaşlar isə məxfilik öhdəlikləri ilə fəaliyyət göstərirlər. Analitiklər qeyd edir ki, bu tədbirlər təsadüfi xarakter daşımır. Çünki müasir müharibələrdə hərbi texnologiyanın istehsal olunduğu məkanlar da potensial hədəf hesab edilir. Buna görə də zavodun fəaliyyəti çevik model üzərində qurulub və təhlükə yarandığı halda istehsal xəttinin qısa müddətdə başqa əraziyə köçürülməsi nəzərdə tutulur. Belə yanaşma müdafiə sənayesində davamlılıq prinsipinin əsas nümunələrindən biri sayılır. İstehsalın qorunması və davamlılığın təmin olunması isə müasir müdafiə sənayesinin əsas məsələlərindən birinə çevrilir. İstehsal müəssisəsinin gizli saxlanılması həm texnologiyanın, həm də istehsal zəncirinin qorunmasına xidmət eləyir. Çünki yüksək səviyyəli hərbi sistemlər yalnız döyüş meydanında deyil, hazırlanma mərhələsində də strateji əhəmiyyət daşıyır. Zavodun köçürülə bilməsi isə mümkün hücumlar zamanı istehsalın tam dayanmasının qarşısını almaq üçün yaradılmış mexanizmdir. HX-2 dronlarının əsas xüsusiyyətləri döyüş meydanında tətbiq imkanları ilə müəyyən olunur. Açıq mənbələrdə bu sistemin uzaq məsafəli zərbə əməliyyatları üçün nəzərdə tutulduğu və yüksək dəqiqlik imkanlarına malik olduğu bildirilir. Bu xüsusiyyətlər dronlara düşmənin mövqelərinə qarşı daha çevik və az riskli əməliyyatlar aparmağa imkan verir. HX-2 dronunun döyüş imkanlarını müəyyən edən əsas göstəricilərdən biri də onun texniki parametrləridir. Dronun maksimal sürəti saatda 220 km çatır. Uçuş məsafəsi isə 100 km-dək. Təxminən 12 kiloqram çəkisi olan bu sistem süni intellekt əsaslı idarəetmə imkanları ilə yanaşı operator nəzarəti altında fəaliyyət göstərir. Dronun rəsmi qiyməti açıqlanmasa da, açıq mənbələrdə bir ədəd HX-2 təxminən 60.000 avro civarında qiymətləndirilir. Lakin hərbi texnologiyanın real effektivliyi yalnız laboratoriya və istehsal göstəriciləri ilə ölçülmür. Çünki döyüş şəraitində elektron mübarizə vasitələri, rabitə problemləri və qarşı tərəfin müdafiə sistemləri dronların fəaliyyətinə birbaşa təsir göstərir. Elə buna görə də sözügedən dronun Ukraynada keçirilən sınaqları ilə bağlı fərqli fikirlər ortaya çıxıb. Bloombergin məlumatına əsasən bəzi sınaqlardan sonra əlavə sifarişlərin dayandırıldığı bildirilib. Bu səbəbdən HX-2 dronlarının real döyüş şəraitində göstərdiyi nəticələr onun gələcək tətbiq imkanlarının qiymətləndirilməsində əsas göstəriciyə çevrilir. Analitiklər hesab edir ki, dronların real döyüş şəraitində göstərdiyi nəticələr bu texnologiyanın gələcək imkanlarını müəyyən edən əsas amillərdən biridir. Dronların müharibə meydanındakı nəticələri bir neçə səbəbdən asılıdır. Texniki göstəricilər yüksək olsa belə, real əməliyyat şəraiti fərqli nəticələr yarada bilər. Buna görə də sınaq zamanı üzə çıxan çatışmazlıqlar sistemlərin yenilənməsi və təkmilləşdirilməsi üçün mühüm məlumat mənbəyidir.
Bu dronların Ukrayna ordusunda tətbiqi ilə bağlı məlumatlar əsasən cəbhə xəttində aparılan sınaqlar və əməliyyat görüntüləri ilə məhdudlaşır. Açıq mənbələrdə bu sistemlərin Ukraynanın şərq istiqamətində Rusiya qüvvələrinin texnikasına qarşı istifadə edildiyi bildirilir. Lakin konkret hücumların detalları və vurulan obyektlərin tam siyahısı açıqlanmayıb. Buna baxmayaraq HX-2-nun döyüş meydanında sınanması yeni nəsil pilotsuz sistemlərin real imkanlarının qiymətləndirilməsi baxımından mühüm mərhələ hesab olunur. Beləliklə, bu texnologiyanın gələcək taleyi onun real əməliyyat şəraitində göstərdiyi nəticələrdən və tərəflərin əldə etdiyi təcrübədən asılı olacaq.